Atanız müğənni olmanızı istəmirdi. Xeyr. Ona baxmayaraq ki, yazıcıdır, amma yəni musiqiyə çox böyük meyli və sevgisi vardı. Və düşünürəm ki, elə musiqiyə sevgi və istedad məsələ ata tərəfdən bizə keçib. Laçını da papam çox tez-tez oxuyardı. Ümumiyyətcə, mən oxuduğum mahnılar çoxsunu evdə uşaqlıqdan dinleyip bildiğim mahnılardı. Məsəl üçün Şəbicran deyim. Şəbicran mənim babamın, Azərbaycan xalq yazıcısı bu arada deyim. İlk roman banisi Əbülhəsən. Ən sevimli əsərlərdən biri Şəbicran. İllər keçib, mən uşaqlıqdan onu eşitirəm, başa düşürsünüz, eşitərək böyüyürəm. Və mən Şəbicranı yeni bir versiyada oxuyuram. Və mənim yadımda deyil ki, bu mənim babamın sevimli əsəri olub. Və artıq bu layihə işıq izi görəndə birdən yadıma düşüb ki, axı bu mənim babamın ən sevimli əsərlərdən biri olub və mən bunu oxumuşam, mən bunu ifa eləmişəm. Və sonra onun kadrlarını tapdım və mənim babamı bastıranda, onun tabutun çiğnində aparanda hamı Şəbicranı oxuyurdu. Yəni onu Şəbicranı oxuyaraq onu bastırırlar. Və sonra deyirlər ki, inanmam. Necə inanmayasın belə şeylərə? Və bilməyərəkdən illər keçir, onun nəvəsi bunu ifa edir. Hə, papa icazə vermir. Amma kişi görəndə ki, axı da mən belə bir sevgim var da. Yəni susmuram da, yəni evdə susmuram. Artıq dedi ki, hə, yox. Allah kızıma istedad verib, qoy oxusun. Ha, o günlərdən xoşbaxt günümdür evdə. Və bacım da çox, çox dillər tövdü atama, bacım, anam, mən. Üçümüz də bir-birimizə qoşulduq ki, dilə gətirəyim papanı. O vaxtı biraz pis baxırlardı, onu da başa düşürəm da. Amma sonra başa düşdü ki, yox da, yəni bunun sevgisi səhnəyə çıxmaq, tanımaq falan deyil də. Bunu məhz oxumağı sevir və artıq mən rastı oxuyurdum, Dəli Ceyran adlı mahnım çıxmışdı. O vaxtlarda kasetdə idi də, görürüm. Papa məni görmürdü. Görürəm ki, oturub belə mahnıya qulaq asır və gözləri də yaşarıb. Başa çıxdım ki, hə, çox bəyənir. Amma mənə demədi. Tərifləmək belə sevmirdi də. Əksinə, həmişə məni deyirdi, onun sözünü belə oxu, bunu sən yazıcı qızısan, sən düzgün oxumalısın. Və illər keçir, başa düşürəm ki, onun dediyində, yəni, o düz deyir.